Now, it was one of the worst massacres in the history of Azerbaijan. Mənim adım Əslidir. Gördüyünüz bu adamlar mənim ailə üzvlərimdir. Erməni qoşunları onların hamısını bir gecədə vəhşicəsinə qətlə yetirdilər. Qardaşlarımı, bacılarımı, onların övladlarını, qohum-əqrəbəmi və ilk nəfər 7 yaşında sevinci gözlərin qırpmadan vəhşicəsinə qətlə yetirdilər. One of the many catastrophic consequences of the war waged between Armenia and Azerbaijan over land along their border. Bu genositdə nəsildən təkcə mən sağ qalmışam. Belə bir faciəni mən heç bir millətin nümayəndəsinə, hətta ermənilərin özünə də arzulamazdım. Справедливость для Ходжалы. Justice for Ходжали. Ходжалия адалет. Cəmiyyidə Ходжали. Haqarat Ходжали. Al-adale lil-Ходжали. Справедливість Ходжали. Хустиція пара Ходжали. Адалет Ходжалучин.